Reala baxırsınız, artıq Novruz bayramının başlamasına sayılı günlər qalıb. Məhz bu məqsədlə Kənd Təsərrüfatı Nazirliyi tabeliyində olan Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti Bakı və Abşeronda yarmarkalar təşkil edir. Qeyd edək ki, bu yarmarkalar sabahdan etibarən fəaliyyətə başlayacaq və mart ayının 19-una qədər davam edəcək. Yarmarkalar pandemiya şərtlərinə uyğun olaraq təşkil olunacaq. Bu yarmarkalar Bakı və Abşeronda 3 fərqli zonada təşkil ediləcək və bizim yanımızda hazırda Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Mais Musayev var. Mais müəllim, hoş gördük. Zəhmət olmasa bizə məlumat verərdiniz bu yarmarkaların təşkil olmasından bağlı və bildiyim qədərilə 3 fərqli məkanda təşkil olunacaq. Bunlar hansı məkanlardır? Təşəkkür edirəm Elvin bəy. Qeyd edeyim ki, Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən Novruz bayramı ilə əlaqədar olaraq sizin də qeyd etdiyiniz kimi paytaxtda və Abşeron rayonunda 3 nöqtədə, 3 fərqli ünvanda kənddən şəhərə Novruz yarmarkaları təşkil edir. Yarmarkalar ənənəvi ünvanlardadır. Mən qeyd edeyim ünvanları Nərmanov rayonunda Gənclik metro stansiyasının yaxınlığında, Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B ünvanında və Xırdalan şəhərində Heydər Əliyev prospekti 41A ünvanında yarmarkalar təşkil olunur. Yarmarkalar sabahdan etibarən artıq vətəndaşların xidmətində olacaq və martın 19-una qədər davam edəcək. Yarmarkanın keçirilməsində əsas məqsəd bayram ərəfəsində vətəndaşların bayram məhsullarına, kənd təsərrüfatı məhsullarına və qida məhsullarına olan artan tələbatını daha dolğun təmin etmək, eyni zamanda fermerlərin və qida istehsalçılarının məhsullarının satışına dəstək göstərmək məqsədilə alternativ satış kanalı yaratmaqdır. Və artıq bayrama qədər isə bizim yarmarkalar həftə sonları fəaliyyət göstərirdi. Sabahdan etibarən isə davamlı olaraq martın 19-una qədər yarmarka fəaliyyət göstərəcək. Yarmarkanın fəaliyyət saatı səhər saat 9-dan axşam saat 7-yə qədər nəzərdə tutulur və bütün bu saatlar ərzində vətəndaşlar yarmarkalara yaxınlaşaraq öz bayram bazarlıqlarını rahat şəkildə edə biləcəklər. Vətəndaşlarla söhbət düşmüşkən, Mais müəllim, sabahdan etibarən artıq vətəndaşlar bura üz tutmağa başlayacaq. Koronavirus pandemiyasını nəzərdə tutduqda, yəni əsas gücləndirici tədbirlər nələrdən ibarət olacaq? Yəni vətəndaşlar hansı əsas yerlərdən keçəcəklər ki, onlar rahat bir şəkildə, sağlam bir tərzdə alış-verişləri edə bilsinlər? Bəli, bildiyiniz kimi karantin rejiminə əlaqədar olaraq həm həftə sonlarında da biz bu qaydaları tətbiq edirdik. Bayram günləri olan yarmarkalarda da bu tətbiq olunacaq. Yarmarkanın girişində bizim aqrar inkişaf könüllülərin əməkdaşları tərəfindən həm yarmarkaya girən alıcıların temperaturları ölçüləcək, onların əlləri dezinfeksiya olunacaq. Eyni zamanda yarmarka ərazisində sosial məsafənin qorunması məsələsinə də nəzarət olunacaq. Həm bizim əməkdaşlarımız tərəfindən, həm də aqrar inkişaf könüllüləri əməkdaşları tərəfindən. Qeyd edeyim ki, yarmarka ərazisi artıq dünəndən etibarən bütün ərazi dezinfeksiya olunub, tam hazır vəziyyətə gətirilib və bugün də sizin də müşahidə etdiyiniz kimi artıq fermerlər və qida istehsalçıları öz məhsullarını yerləşdirirlər piştaxtalarda, sabahdan artıq satış başlayacaq. Qeyd edeyim ki, yarmarkada iştirak edən fermerlərə də, satıcılara da həm tibbi ləvazimatlar, maskalar, əlcəklər və dezinfeksiya məhlulları bizim tərəfimizdən ödənişsiz olaraq veriləcək. Həmçinin yarmarkanın ərazisində bir neçə yerdə dezinfeksiya məhlulları yerləşdirilib ki, həm vətəndaşlar, həm fermerlər mütəmadi olaraq əllərini dezinfeksiya eləyə bilsinlər. Həmçinin bir məsələni də qeyd edeyim ki, fermerlərin mütəmadi olaraq 1 saatdan 1, saat yarımdan 1, 2 saatdan 1 onların temperaturları mütəmadi olaraq ölçüləcək. Hər hansı bir narahatlıq yaradan bir məqam olduğu təqdirdə operativ olaraq reaksiya veriləcək. Qeyd edeyim ki, əsas məsələ bizim vətəndaşlara da müraciət edirik ki, həm özləri də yarmarkaya gələrkən, həm bu pandemiyanın qaydalarını, karantinin qaydalarını əməl eləsinlər, həm maskalardan istifadə etsinlər, həmçinin özləri də yarmarka ərazisində sosial məsafənin qorunması məsələsinə riayət etsinlər və bizim əməkdaşlarımızın hər hansı bir sıxlıq yaşanmaması üçün göstərişlərinə də riayət etsinlər ki, yarmarka ərazisində hər hansı bir sıxlıq yaranmasın və hər hansı bir problem yaşanmasın. Bir də Mais müəllim, fermerlərlə söz düşmüşkən, nə qədər regiondan neçə nəfər fermer gəlir və nə qədər çeşid təqdim olunacaq burada?
Qeyd edeyim ki, 3 yarmarkada ümumilikdə 30-dan artıq regiondan fermerlər dəvət olunub, gəlib iştirak edirlər və 100-dən artıq fermer iştirak edir. Ümumiyyətlə, yarmarka ərazisi geniş olduğu üçün biz bu fermerlərin sayını daha çox, piştaxtalar var, daha çox fermer yerləşdirmək mümkündür. Ancaq yenə karantin rejiminin tələblərinə uyğun olaraq sıxlığın çox yaşanmaması üçün məhdud sayda fermerlərin iştirakını təmin edirik. Və bu 100-dən artıq fermer 60-a yaxın çeşiddə öz məhsullarını satışa çıxaracaqlar. Satışa çıxarılan məhsulların əsas etibarilə bayram üçün lazım olan meyvə quruları, çərəzlər, həmçinin yaş məhsulları, ki, hansı ki gündəlik istifadəyə, gündəlik tələbat olan məhsullar üstünlük təşkil edir. Və bir məsələni xüsusi qeyd eləmək istəyirəm ki, yarmarkada iştirak edən fermerlər tamamilə ödənişsiz olaraq iştirak edirlər. Onlardan hər hansı bir yer haqqı tələb olunmur və məhsulların satış qiymətini isə fermerlərin özləri müəyyən edirlər. Onlar özləri təyin edirlər qiyməti. Biz heç bir halda qiymət müəyyənləşməsində iştirak etmirik. Sadəcə olaraq biz fermerlərə tövsiyə edirik ki, bütün bu şərait, bütün bu imkan fermerlər üçün ödənişsiz olaraq yaradıldığından onların satışa çıxardıqları məhsulların qiymətini digər satış məntəqələrindəki qiymətlərlə müqayisədə daha münasib, daha ucuz təklif etsinlər və təcrübə göstərir ki, əlavə heç bir xərci çıxmayan fermerlərdə öz məhsullarının qiymətinin üzərinə cüzi yol xərci əlavə etməklə qiyməti müəyyənləşdirirlər və bəzi məhsullarda 20-30%, bəzi məhsullarda hətta 50%-ə qədər qiymət aşağı təklif olunur. Və burada bir məsələni də qeyd edeyim ki, bəzi fermerlər var ki, paytaxta gəlməkdə çətinlik çəkirlər, məhsullarını gətirməkdə çətinlik çəkirlər. O fermerlərə də ödənişsiz olaraq logistika dəstəyi göstərilir. Bütün bu görülən işlərin məqsədi ondan ibarətdir ki, fermerlər rahat şəkildə öz məhsullarını satışa çıxarsınlar və daha münasib qiymətə satsınlar ki, paytaxt əhalisi də bu imkandan yararlana bilsin, büdcələrinə qənaət etmiş olsunlar. Çox sağ olun, təşəkkür edirəm Maysim Əliyev. Xatırladaq ki, biz Real Televiziyası olaraq hazırda paytaxtın Gənclik metrosunun çıxışına yaxın olan yarmarkalardan birindəyik və burada əsas məqsədimiz, yəni artıq sabahdan etibarən Bakı və Abşeronda Novruz bayramının gəlişi ilə əlaqədar yarmarkalar təşkil olunacaq. Bu yarmarkalar mart ayının 19-una qədər davam edəcək və burada 100-ə yaxın çeşidlər nümayiş olunacaq və 30 regiondan 60-a yaxın fermerlər qatılacaq. Mayıs müəllim də bir daha vurğuladı ki, burada qiymətlər fermerlərin özünün tənzimləməsi ilə başa gəlir. Və bir daha vurğulayaq ki, artıq Novruz bayramına sayılı günlər qalıb və bu məqsədlə Kənd Təsərrüfatı Nazirliyi tabeliyində olan Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti sabahdan etibarən kənddən şəhərə yarmarkaları təşkil eləyəcək. Realı izləməkdə davam eləyin.